Biz artıq Azərbaycan, Türkiyə və Pakistan arasında siyasi və digər sahələrdə, o cümlədən müdafiə sahəsində üçtərəfli əməkdaşlıq formatının yaxşı nəticələrinin şahidi olduq. Axar.az xəbər verir ki, bunu Prezident İlham Əliyev martın 3-də Pakistan İslam Respublikasının Birləşmiş Qərargah Rəisləri Komitəsinin sədri General Nadim Razanın başçılıq etdiyi nümayəndə heyətini video formatda qəbul edərkən bildirib. Hesab edirəm ki, biz səylərimizi birləşdirərək mövqelərimizi gücləndirəcək və sülhə töhfə verəcəyik. Çünki ölkələrimiz regionda sülh və ədalətin tərəfdarıdır. Biz beynəlxalq hüququn işləmədiyi, BMT Təhlükəsizlik Şurasının qətnamələrinin 27 il ərzində icra edilmədiyini, beynəlxalq ictimaiyyət tərəfindən Ermənistana qarşı sanksiyaların tətbiq olunmadığını, Ermənistanın cəzalandırılmadığını və sonsuz danışıqların dalana dirəndiyini görəndə ədaləti özümüz bərpa etməli olduq. Yəni beynəlxalq hüquq işləmədiyi halda o güc vasitəsilə həyata keçirilməlidir. Biz buna nail olduq və bütün dünya bunu nümayişi olaraq gördü. Ancaq biz sülh istəyirik və bugün sülhü təbliğ edirik. Beləliklə bizim hərbi sahədə əməkdaşlığımız dünyada sülhün bərqərar olunmasına işinə töhfə verəcək deyə dövlət başçısı vurğulayıb. Azərbaycanda karantin rejimi yenidən sərtləşdirilə bilər. Yeni Sabah.az xəbər verir ki, bunu millət vəkili Cavid Osmanov deyib. Son günlər ölkədə koronavirusa yoluxma sayında artım müşahidə edilir. Hətta bir neçə gündür ki, yoluxanların sayı sağalanları ötür. Millət vəkili Cavid Osmanov qeyd edib ki, yoluxma sayındakı artım davam edərsə, insanların sıx təmas ehtimalları da nəzərə alınaraq Novruz bayramı ərəfəsində qısa müddətli sərt karantin tətbiq edilə bilər. Cavid Osmanov xatırladıb ki, COVID-19-a yoluxmanın artması səbəbindən bəzi ölkələrdə karantin rejimi yenidən sərtləşdirilib. Ölkəmizdə də yoluxma sayı artmaqda davam edərsə, uzunmüddətli sərt karantin rejimi qaçılmaz olacaq. Millət vəkili vətəndaşları vaksinasiyada aktiv olmağa çağırıb, qeyd edib ki, yalnız vaksin yoluxmanın qarşısını almağa kömək edə bilər. Prezident Administrasiyasının sabiq şöbə müdiri Əli Həsənovun səhhətində ciddi problemlər yaranıb. Yeni Sabah.az xəbər verir ki, Demokrat.az-a mötəbər mənbədən daxil olan məlumata görə, Yeni Azərbaycan Partiyasının martın 5-də keçiriləcəyi gözlənilən növbədən kənar qurultayında Əli Həsənovun da idarə heyətinin üzvlüyündən gedəcəyi istisna olunmur. Bu xəbəri yayılmasından sonra Əli Həsənovun üz nahiyəsində əzələ hərəkətlərinin müvəqqəti iflic olduğu və ağzının sol tərəfinin əyildiyi deyilir. Hazırda Əli Həsənovun ev şəraitində Türkiyə çarı üsulu ilə bu bəladan qurtulmağa çalışdığı bildirilir. Bu xoşa gəlməz hadisə barədə xəbərin yayılmasından narahat olduğu üçün sabiq şöbə müdiri həkimə müraciət etməyib. FETÖ terror təşkilatına üzv olmaqda ittiham edilən Azərbaycanlı iş adamı Mübariz Mənsimov məhkəmə nəzarəti altında sərbəst buraxıla bilər. Oxu24.com Haber Türkiyə istinadən xəbər verir ki, İstanbul Cümhuriyyət Baş Prokurorluğu Mənsimovun məhkəmə nəzarəti altında sərbəst buraxılmasını istəyib. Cəza ancaq yaşayış yerini və ölkəni tərk etməməklə azadlıqla əvəz oluna bilər. Prokurorluğun tələbində deyilir. Qeyd edək ki, Mənsimovun məhkəmə prosesi martın 5-də keçiriləcək. Ordumuzun bu müharibədə qazandığı döyüş təcrübəsi bir çox dünya ölkələrinin orduları və beynəlxalq hərbi ekspertlər tərəfindən öyrənilir. Axar.az xəbər verir ki, bunu Müdafiə Naziri General Polkovnik Zakir Həsənov martın 3-də Azərbaycanda rəsmi səfərdə olan Pakistan İslam Respublikasının Birləşmiş Qərargah Rəisləri Komitəsinin sədri General Nadim Razanın rəhbərliyi etdiyi nümayəndə heyəti ilə görüşündə deyib. Müdafiə Naziri bildirib ki, Azərbaycan Prezidenti Silahlı Qüvvələri Ali Baş Komandanı İlham Əliyevin komandanlığı altında Vətən Müharibəsi Azərbaycan ordusunun şanlı qələbəsi ilə başa çatıb və torpaqlarımız işğaldan azad edilib. Qarabağda sutka ərzində bütün təmas xətti boyunca atəşkəsə əməl edilib. Publika.az xəbər verir ki, bu barədə Rusiya Federasiyası Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, sülh məramlar 27 məntəqədə gecə-gündüz müşahidə aparırlar. Humanitar mina təmizləmə mərkəzinin minalardan təmizlənməsi qrupları Qarabağ ərazisini minalardan təmizləməyə davam edir. Gün ərzində 10 hektar ərazi, 5 kilometr yol, 14 yaşayış binası təmizlənib. 51 partlayıcı obyekt aşkar edilərək məhv edilib. Bugünə kimi 1558 hektar ərazi, 489 kilometr yol, 1538 yaşayış binası, o cümlədən 30 sosial əhəmiyyətli obyekt partlamamış hərbi sursatlardan təmizlənib. 25045 partlayıcı maddə aşkar edilərək zərərsizləşdirilib. Həmçinin Beynəlxalq Qırmızı Xaç Komitəsinin Stepanakertdəki 2 humanitar aksiyasına təhlükəsizliyi təmin edilib.
Müdafiə Nazirinin müvafiq əmrinə əsasən hərbi qulluqçuların aylıq vəzifə maaşlarına müəyyən edilən müddətli əlavələrin nə zaman ödəniləcəyi açıqlanıb. Redaktor Nüqtazın xəbərinə görə Müdafiə Nazirliyindən APA-nın sorğusuna cavab olaraq bildirilib ki, hərbi qulluqçulara yaxın günlərdə yeni əlavələr ödəniləcək. Maliyyə ödəməsi keçən ilin dekabr, cari ilin yanvar və fevral aylarını əhatə edəcək. Qeyd edək ki, əmrə əsasən Azərbaycan ordusunun Ermənistanla dövlət sərhədində və Azərbaycanın Qarabağ bölgəsində Rusiya Federasiyası sülh məramlı kontingentinin yerləşdirildiyi zonaya bitişik ərazilərdə hərbi xidmət keçən hərbi qulluqçuların aylıq vəzifə maaşlarına 100% həcmində müddətli əlavələr təyin edilib. 44 günlük vətən müharibəsində məğlub olan Ermənistan hələ də özünə gələ bilmir. Ölkə daxili gərginlik, aksiyalar, etirazlar davam edir. Ermənistan ordusu tamamilə məhv olmuş vəziyyətdədir. Bu da onu deməyə əsas verir ki, Azərbaycan və Ermənistan arasında geniş miqyaslı bir müharibənin yenidən olması real deyil. Lakin İsrailli politoloq Mikhail Finkel yenidən müharibənin başlaması ehtimalının çox olduğunu bildirib. Ermənilər əvvəlcə silahlanmalı yeni texnikalardan istifadəni öyrənməlidirlər. Zənnimcə təxminən 5-10 ilə 3-cü Qarabağ savaşı başlayacaq. Bəs bu ehtimal nə dərəcədə doğrudur? Pravda.az xəbər verir ki, mövzu ilə bağlı hərbi ekspert Ədalət Verdiyev qeyd edib ki, Azərbaycanın yerləşdiyi coğrafi ərazi son 30 ildə davamlı olaraq Ermənistanın qonşularına qarşı ərazi iddiaları ilə çıxış etməsi səbəbindən heç də qısa müddət ərzində sabitləşəcəyini iddia etməyimizə əsas vermir. Bugünkü Ermənistanda baş verən proseslər, gedən siyasi intriqalar onu deməyə əsas verir ki, müəyyən qüvvələrin iqtidarda olduğu müddətdə bir qədər sülh yönümlü fəaliyyətlər həyata keçirilə bilər. Lakin bunların da siqnalları kifayət qədər ciddi və davamlı hesab oluna bilməz. Lakin gələcəkdə tutaq ki, indiki müxalifətdə olan 17 partiyadan hər hansı birinin hakimiyyətə gəlməsi Ermənistanın siyasi kursunu yenidən əvvəlki, yəni 90-cı illərdə olduğu vəziyyətə qaytarada bilər. Odur ki, Azərbaycan bütün qonşuları ilə sülh şəraitində yaşamaq prinsiplərinə sadiq qalacağı kimi mümkün gələcək təhdidlərdə mütləq nəzərə almalıdır. Ekspert əlavə edib ki, Ermənistanın gələcək fəaliyyəti ilə bağlı İsrailli politoloq Mikhail Finkelin dediyi 5-10 il sonra yenidən Qarabağ uğrunda müharibə başlayacaq. Proqnozu biraz erkən görünür. Ermənistan ordusunun bu müddət ərzində bərpası çətin ki, mümkün olsun. Çünki düşmən müharibədə 4 milyard dollara yaxın bir vəsait itirib. Bu vəsait Ermənistan ordusunun yemədən içmədən 7 illik büdcəsinin bütövlükdə silaha xərclənməsi deməkdir. Bu da mümkün deyil. Onlar bu vəsaitin 5-10%-ni silaha xərcləyə bilərlər. Başqa bir maliyyə qaynaqları da yoxdur ki, ordu quruculuğunu daha erkən bitirsinlər. Düşmənə yalnız məğlubiyyət sindromu çiyinlərdən atmaq üçün azı 5 il lazım olacaq. Revanşist fikirlər, bəyanatlar səslənə bilər, lakin reallıqda yüksək mənəvi döyüş ruhuna malik Azərbaycan ordusuna toparlanıb heç olmasa müqavimət göstərəcək Ermənistan ordusunun qurulması daha sonraki müddətdə, məsələn 10 ildən sonra bəlkə mümkün ola bilər. İstənilən halda biz bütün bu təhdidlərin hamısını dəyərləndirib, onları öz hərbi büdcəmizdə, hərbi doktrinamızda və hərbi texniki təchizatımızda nəzərə almalıyıq. Ermənistanın Rusiya ilə Qarabağ ərazisinə əcnəbilər üçün yeni buraxılış məntəqəsinin təşkili barədə müzakirə aparılması qanunsuz və təxribat xarakterli bir addımdır. Belə bir tələbin irəli sürülməsi açıqca 10 noyabr bəyanatına ziddir. Bu sözləri Axar.az-a Atlas Araşdırmalar Mərkəzinin rəhbəri politoloq Elxan Şahinoğlu deyib. O bildirib ki, 10 noyabr tarixli 3 rəfli bəyanatın 6-cı bəndinə əsasən Azərbaycan Respublikası Laçın dəhlizi üzrə yalnız hər iki istiqamətdə vətəndaşların nəqliyyat vasitələrinin və yüklərin hərəkətinə təhlükəsizlik zəmanəti verir. Bəyanatda Qarabağ ərazisinə əcnəbilər üçün yeni buraxılış məntəqəsi barədə bənd və ya yarım başlıq yoxdur. Ermənistanın Rusiya ilə belə bir mövzu ətrafında görüş keçirməsi isə beynəlxalq hüquqla da ziddir. Çünki söhbət Azərbaycanın Qarabağ bölgəsindən gedir və Ermənistanın bu ərazi üzərində heç bir hüququ yoxdur. Azərbaycan tərəfi mütləq şəkildə sərhədlərin tam nəzarətini öz üzərinə götürməlidir. Xüsusilə də Laçın dəhlizindən bugün istənilən hərəkətə birbaşa nəzarət edilməlidir. Təəssüf ki, bugün Ermənistandan Qarabağa hələlik Rus sülh məramlarının nəzarətində olan ərazilərə silah və canlı qüvvə daşınması ilə bağlı ciddi faktlar var.
Ermenistan Müdafiye Nazirliği karşısında Ermeni əsker valideynlərinin son etirazı da bu faktı təsdiqləyir. Düzdür, Rus sülh məramları bugünə qədər bir neçə dəfə xarici ölkə rəsmilərini Qarabağa buraxmayıb. Lakin bununla belə Qarabağa Ermənistandan həbçilərin daxil olması faktları var. Azərbaycan Xarici İşlər Nazirliyi məsələyə əlaqət qalmamalı, sadə bəyanatlar ilə kifayətlənməməlidir. Bu ciddi bir məsələdir. Politoloq qeyd edib ki, Laçın dəhlizindən Qarabağa MDB vətəndaşları buraxılması da doğru deyil. Əslində bugün Ermənistan ilə Azərbaycan arasında vizasız rejim var. Lakin işləmir. Məsələ ondadır ki, hər iki ölkə MDB üzvüdür. 9 dekabr 1992-ci il tarixli MDB vətəndaşlarının vizasız səyahət haqqında müqaviləsinə görə üzv ölkələrin vətəndaşlarından viza tələb edilmir. Lakin sazişin hüquqi normaları Ermənistan və Azərbaycan vətəndaşları üçün de facto işləmir. Bunun səbəbi də Ermənistanın Azərbaycan torpaqlarının işğal etməsi idi. Bugün Azərbaycan bu işğala son qoysa da iki ölkə arasında sülh müqaviləsi yoxdur. Bu da o deməkdir ki, iki ölkə hələ də müharibə vəziyyətindədir. Görünür, Erməni tərəfi bu reallıqları unudub. Qarabağa MDB vətəndaşlarının buraxılmasında heç bir problem yoxdur. Lakin bu buraxılış Laçın dəhlizindən deyil, rəsmi Bakının məsləhət biləcəyi yerdən olmalıdır. Laçın dəhlizi yalnız Qarabağda yaşayan ermənilər üçün müvəqqəti olaraq Azərbaycanın verdiyi humanitar koridordur.